vəkillik və vəkillər fəaliyyəti haqqında qanuna dəyişikliklərlə bağlı Milli Məclisə müraciət olunur. Barəsində söhbət gedən Azərbaycan Respublikasının vəkillər kollegiyasında 906 nəfər istifadə şəkildə və bu 10 milyonluq Azərbaycan əhalisinin hər 11.100 nəfərinə bir vəkilin düşməsi. İki şəxs arasında mülki çəkişi. Xırda məsələni həll edəcəyik. Çünki vəkillər kollegiyası müstəqil deyil və istənilən müsbət çox rahatlıqla əsassız və haqsız yollarla çıxarılır. Ya Azərbaycanda bir dəfəli vəkillər kollegiyası müstəqil vəkil qurumları yaradılmadı. Azərbaycanda 13.000 cinayət işi olur ildə. 13.000 cinayət işi. Bunu 934 vəkil çində daşımalıdır. Oradakı təqsirləndirilənləri də, zərər çəkmişləri də müdafiə eləmək. Bunlar onların monopoliyasındadır. Və bu nə qədər realdır? Məsələn, biz bir statistika deyim. Bir il ərzində 9000-dən artıq qəti imkan tədbiri seçilir, həbs qəti imkan tədbiri. Bunun yalnız 2%-dən apellyasiya şikayəti verir vəkillər. Yəni, yoxdur, effektiv vəkillik yoxdur. Və bu gündə bu vəkillərin üzərinə 100 mindən artıq mülki işi gətirmək istəyirlər, 13 minin üstlərindən gəlməyən vəkillərin. Üstə gəldə bir haradasa ya, bir 40 mində, 50 mində inzibati işi gətirmək istəyirlər. Azadlığa məhkəmə zarında vəkil tanıya bilmiyor. Demişəm, demişlər də bu. Bir yerləşdirilir və bu çətirdə altında yerləşdirən hüquqşünaslar hər an... Bundan əvvəl vəkillər fikirləşirdi ki, kollegiya üzvlüyünə xitam verilsə, gedib nümayəndə işləyə biləcəklər. Ancaq bundan sonra artıq o imkan olmayacaq və vəkillər kollegiyadan daha asılı bir vəziyyətdə olacaqlar və mümkün qədər öz iş yerlərini itirməmək haqqında düşünəcəklər və bu da onların müstəqilliyinə və obyektivliyinə və belə deyək, hakimiyyətin nəzərində təhlükəli olan işlərə çıxmaq şansını onsuz da azaldacaq. Hüquqi xidmətə ehtiyac duyan, ancaq bunun üçün maddi vəsaitə yetərli olmayan insanların müdafiəsində problemlər yaranacaq. Yəni, onların hər birinin vəkilə müraciət edib, vəkil xidmətinə istifadə etmək şansı olmayacaq. Çünki bunun üçün vəkillik xidməti pullu xidmətdir və bunun üçün müəyyən məbləğlər ödəmək lazım gələcək. Ancaq nümayəndəlik fəaliyyətində dediyim kimi çox cüzi məbləğlərlə bunu yoluna qoymaq olurdu. Ancaq indiki halda hər bir vətəndaşın vəkilə müraciət etməsi və bunun üçün zəruri olan maddi vəsaiti ödəməsi problemlər yaradacaq. Mən onları salamlayıram. Bu institutun özü çox önəmlidir. Çünki vəkillik fəaliyyətində, nümayəndəlik fəaliyyətində bir biznes fəaliyyətidir.